Bursa Birabadlı Şahlar. Salam əziz milletim, qəlbi təmiz milletim. Şairin hər bir sözü kədərləndirir sizi. Söhbət edim sizlərə, yenə kədərli sözlərə. Birini yazıb yarattım, xoş günün daşını attım. Doğma Naxçıvanımda, igidlər məkanımda. Çoxdu dəyərli yoldaş, yaxşı qardaşa qardaş. Mahalı doğma Şərurlu, dəyərli həm qürurlu. Yadda qalan bir insan, el-obada hər zaman. Yazırıq yaddaşımıza, Füzuli qardaşımıza. Şairdə rəhmət deyir, ola yeri cənnət deyir. Hər zaman seçilərdi, daima sevilərdi. Harda xeyir şər olsa, yetirib özün birbaşa. Həyatda qəmi daşıyıb, odama sazırda yaşayıb. Bu doğmadan daşında, o 47 yaşında. 2021'də gəlməz dövrana bir də. Dəyişdi dünyasını, saxlayırıq yasını. Getdi bu eldən daha, əmanətdir Allaha. Mən onun atsanından, xəbərdaram adından. Ailəyə bağlı insan, həyat maraqlı insan. Gösterip, canını qurban verib. Nə deyəsən bu dövrana, onun kimi insana. Zulümü yaraşdırmadıq, ölümü yaraşdırmadıq. Bunu da dedim şifahi, rəhmət etsin ilahi. Qalanların canı sağ, yaşamağa olsun maraq. Deyək ruhuna rəhmət, Füzulidən əmanət. Evin ləzzəti dadı, qaldı 2 övladı. Qafar adında oğlu, sadə həm qanacaqlı. Sayılır o kişiyə evlad, Qafar birdəki Ərşad. O kişinin atsanını, atalarının adını saxlayıbdılar təmiz. Hər biri dərya dəniz, elin mərdi zəhmini. Şərur bildi fəxrini, o dünyası xoş olsun. Torpağı nurla dolsun, şairi dinləyənlər var olsun eşidənlər.